Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var, efirdədir, studiyada Elnarə Məmmədlidir. Xəbərlərə keçməzdən öncə noyabrın 16-sında dövlət sərhəddində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçularına Allahdan rəhmət diləyirik. Döyüşlərdə həmçinin 10 nəfər hərbi qulluqçumuz yaralanıb, Allah hər birinə şəfa versin. Bu barədə az sonra efirə gedəcək ITV Xəbərin saat 12 buraxılışında daha ətraflı məlumat əldə edə biləcəksiniz. Toy kervanında avtoxuliganlıq edən sürücü həbs edilib. Göranboy polisi rayonunun Cinli Boluslu kənd sakini Elvin Əliyevin VAZ-2106 markalı avtomobillə toy kervanında təhlükəli manevr etməklə yol hərəkəti qaydalarını kobud şəkildə pozduğunu aşkar edib. Onun barəsində inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Elvin Əliyevin sürücülük hüququ 1 il müddətində məhdudlaşdırılmaqla 15 gün müddətində inzibati qaydada həbs edilib. Bakı ətrafı kənd sakinləri axşam saatlarında evlərinə gedib çatmaqda problem yaşayırlar. Sərnişinlərin sözlərinə görə qeyd olunan saatlarda bu istiqamətdə avtobus tapmaq müşkülə çevrilib. Bunun səbəbini əməkdaşlarımız araşdırmağa çalışıb. Gəlin izləyək. Axşam oldu, Koroğlu metro stansiyasının yanındakı dayanacaqda bu vəziyyət yaşanır. Xüsusən nəqliyyat mübadilə mərkəzindən Bakı ətrafı kəndlərə üst tutan sərnişinlər minməyə avtobus tapmadığından necə deyərlər, yollarda qalır. Yarım saatdan çoxdur ki, 217 nömrəli marşrut yoxdur. Bu soyğun qabağında niyə bu millət əziyyət çəkməlidir? Hansında da deyirsən, deyir, rəhbərlik tərəfindən bizə verilən qanundur, bununla belə işləyirik biz. 7-dən sonra müşahidə olunur ki, yarım saat, 40 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə belə ləngimələr olur. Ona qədər, 11-in yarısına qədər işləyirəm. Yəni ondan sonra öz biz getməmişsiniz, yoxsa ümumiyyətlə görməmişsiniz? Yox, ondan sonra işləmir. Axırıncı 11-in yarısıdır. Əslində avtobusların iş saati axşam saat 22:00-da bitməsə də, bu vaxtdan sonra onları tapmaq müşkülə çevrilir. Paytaxt sakinləri lazımi ünvana çatmaq üçün ya bir neçə saat öncə yola çıxmalı, ya da alternativ variantı olan taksilərdən istifadə etməlidir. Düzdür, Bakı ətrafı kəndlər istiqamətində işləyən sürücülər vətəndaşların buna razılığını əsassız sayırlar. Axırıncı reis buradan çıxır nəkid 11-də. 12 işləmiş, 20 daha. Bəs sakinlər deyirlər ki, saat ondan sonra tapa bilmirik. Ola bilər, bu ola bilməz. Başqa marşrut ola bilər, bu ola bilməz. Avtobusların iş qrafikindəki problemlərə aydınlıq gətirmək üçün Nəqliyyat Mübadilə Mərkəzinin ərazisində marşrut xətlərinin hərəkəti üzrə məsul şəxslər olan dispetçerlərə suallarımızı ünvanladıq. Amma onlar səssiz qalmağı üstün tutdular. Maraqlıdır, Bakı Nəqliyyat Agentliyi sürücülərin vaxtından əvvəl işdən ayrılması hallarından xəbərdardırlarmı? Bəzi daşıyıcılar var ki, bu məsələdə sui-istifadə hallarına yol verirlər. Xüsusən də axşama doğru sərnişin tələbatı azaldığından vaxtından əvvəl avtobusun xətlərdən geri qaytarılır və nəticə itibarilən həmin marşrut xətlərindən istifadə edən sərnişinlərimiz əziyyət çəkirlər. Burada da məsələ aydındır. Həmin daşıyıcılar daha çox qazanc əldə etmək marağını güdürlər. Təbii ki, bu tapşırıqlara riayət etməyən daşıyıcıların aqibəti məlumdur. Mayıs Ağayev onu da əlavə etdi ki, hər bir marşrut xətti üzrə avtobusların iş saati sərnişin tələbatına uyğun olaraq tənzimlənir. Bakı ətrafı kənd və qəsəbələr üzrə marşrutların hərəkət intervalına gəldikdə isə bu mərkəzdə fəaliyyət göstərən marşrutların intervalından fərqlidir. Rəksanə Nəzirova, İlqar Abdullayev, ITV Xəbər. Xaçmaz rayonunun Xudad şəhərinin 4-cü şöbə adlı yaşayış məntəqəsinin sakinləri bu qış odunsuz qalacaqlarından narahatdırlar. Çünki mavi yanacağı həsrət qalan sakinlər meyvə ağaclarını yandırırlar. Bəs əraziyə təbii qaz nə vaxt veriləcək? Suala bölgə müxbirimiz cavab axtarır. Belə soğuk günlərdə hətta meyvə ağacını kesib od qalamışam. Neyini? Bundan başqa çaramız yoxdur ya bizə. O dərəcə gəlir. Bu neçə illərdir bizə söz verirlər. Qaz olacaq, olacaq, olacaq. Hər il deyir ki, bu il olacaq, bu il olacaq. Bunu nə qədər dözmək olar? Xudad şəhərinin 4-cü şöbə adlanan yaşayış massivinin sakinləri əslində qanun pozuntusuna yol verdiklərinin fərqindədirlər. Deyirlər, mavi yanacağın olmaması bizə başqa çıxış yolu da buraxmayıb.
114 fərdi evin yerləşdiyi yaşayış massivinə ümumiyyətlə qaz xətti çəkilməyib. Ətraf kəndlər tamamilə qazlaşdırılsa da, bura gözdən könüldən kənarda qalıb deyir sakinlər. Hətta bəzi ailələr fındıq qabığı və ya tikinti materiallarından yanacaq kimi istifadə edirlər. Bəli, hal-hazırda bu da fındıq qabığı yandır. Bu da 200-220 manat alırıq. Bu da heç bir ay yetmir. Bizim maaşımız ona çatmır. Bir de ağac qalıb ki, daha kesilməli. Gedik və baxın da, ağaclar da hamısını kesmişik də, nə qalıb. Biz gedib məşədən şax alıb gətiririk, yandırırıq qucaqla. Uşaqla qış keçirmək olarmı? Evdə xəstə uşaq var. Yaşayış massivindəki mövcud vəziyyətdən Azərqaz İstehsalat Birliyində də xəbərdardırlar. Azərqaz İstehsalat Birliyinin əməkdaşları bu kənddə olub. 2022-ci ilin qazlaşma siyasında hələ ki nəzərdə tutulmayıb bu kəndin bu yaşayış massivinin qazlaşması, amma növbəti ildə, yəni müəyyən bir tarix və yaxud da ki müəyyən bir vaxt müəyyənləşdiriləcək bu kəndin bu yaşayış massivi ilə bağlı. Və təbii ki bu yaşayış massivinin qazlaşması mümkün olacaq, real olacaq. Sadəcə olaraq bir balaca səbirli olsunlar. Növbəti mərhələdə buranın qazlaşması nəzərdə tutulub. Deməli, sakinlər qarşıdakı bir ili də mavi yanacaq sarıdan əziyyət çəkməli olacaqlar. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Xaçmaz. İndi isə bağlanırıq həmkarım Aydın İsmayılova. Hər vaxtınız xeyir olsun, Aydın. Buyurun, söz sizdə. Təşəkkür edirəm.